Eyni zamanda müzakirə edəcəyik. Müzakirə demişkən Milli Məclisin üzvü Azər Allahverənov studiyamızdadır. Yaxın Şərq mövzusunda Azərbək sizinlə yaxın 15-20 dəqiqə ərzində söhbət edəcəyik. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Hörmüz boğazı ətrafında gedən prosesləri istəyərdim bir balaca müzakirə edək. Çünki dünən günorta saatlarında Donald Trump'ın bir açıqlaması oldu. Qeyd etdi ki, Hörmüz boğazı açıldı və bundan sonra bağlanmayacaq və belə bəlli oldu ki, İrandan daha çox Çin üçün bu addımı Donald Trump açıb. Məsələn, vurğuladı ki, Çin mənim Hörmüz boğazını həmişəlik açmağımdan çox məmnundur. Bağlı qapılar arxasında Çinlə Amerika arasında hansı sövdələşmələr var, hansı danışıqların olma ehtimalı müzakirə edilə bilər? Şübhəsiz ki, Rəhman bəy, hazırki dönəmdə Hörmüz boğazı ətrafında gedən proseslər onu deməyə əsas verir ki, sanki danışıqların əsas predmeti də məhz Hörmüz boğazıdır. Yəni, konkret olaraq söhbət dəniz blokadasından gedir. Amma bu dəniz blokadası bildiyiniz kimi bir tərəfli qaydada baş verməyibdir. Yəni, ilk əvvəl İran tərəfi Hörmüz boğazının özünü bağlamış oldu. İkinci mərhələdə artıq buna cavab olaraq ABŞ tərəfi Ərəb körfəzi üzərinə armadanı yeritməklə nəticə etibarilə o daha geniş coğrafiyada, dəniz coğrafiyasında, akvatoriyada həmin ərazini bağlamaqla nəticə etibarilə öz şərtlərini qoymuş oldu. Şərtlər nə ilə bağlıdır? İndi siz Çinlə bağlı dediniz, mən o məsələyə yavaş gəlim. Konkret olaraq şərtlər bilavasitə İranın dəniz limanlarına gedən gəmilər və həmin dəniz limanlarından məhsul, ən azından yük daşıyan gəmilərlə məhdudiyyətin tətbiq olunması ilə bağlı bir şərtdir ki, əsas burada hədəf, yəni faktiki olaraq İranın dəniz üzərindən ticarətinin qarşısına almaqdır. Yəni bu bilavasitə təbii ki, İrana böyük dividend gətirə bilən bir hal idi. Söhbət əgər ümumiyyətlə neft məhsullarına və kübrədən gedirsə, bu kifayət qədər böyük bir maliyyə axınları demək idi və nəticə etibarilə məhz dəniz limanlarına hədəf götürməklə, yəni blokadanın konkret məqsədi bilavasitə İrana məxsus olan dəniz limanlarının fəaliyyətini bu formada bir növ iflic etməkdirsə, daha geniş kontekstdə təbii ki, İrana iqtisadi cəhətdən müəyyən mənada zərər vurmaq məqsədini daşıyır bu yanaşma. Amma digər dəniz limanları, xüsusilə də Səudi Ərəbistana, Birləşmiş Ərəb Əmirliyinə, Omana məxsus olan gəmilərin, Küveytin, yəni həmin deməli, imkanlardan yararlanmaq. İndi düzdür, nəzərə alsaq ki, Hörmüz boğazının özü bağlıdır, amma Ərəb körfəzinə aid olan dəniz limanlarının işləv vəziyyətdə saxlanılması imkan verir ki, həmin ölkələr məhz həmin dəniz limanlarından istifadə etmiş olsun. Yəni, Hörmüz boğazını keçmədən. Təbii ki, bu iqtisadi cəhətdən çox zərərlidir. Burada əlavə resursların cəlb olunmasını tələb edən məsələdir. Vaxt baxımından da bəlkə də böyük itkələrə səbəb olur. Çünki nəzərə alsaq ki, quru yük daşımalar, bu elə də işlək bir sxem üzrə və marşrut üzrə baş vermirdi bu günə qədər. Burada daha çox Hörmüz boğazından daşınırdı. Amma çıxılmaz vəziyyətdə qaldığı təqdirdə ən azından bu istiqamətdən istifadə edə bilərlər ki, bu Ərəb körfəzi üzərindən və ya Qırmızı dəniz üzərindən. Məsəl üçün, Səudi Ərəbistana məxsus olan neft məhsullarının məhz Qırmızı dəniz üzərindən daşınması, yəni orada bildiyiniz kimi bir dənə çox vacib bir deməli, neft borusu var. Daha doğrusu 2 neft borusu var və bu toplamda bu neft boruları üzərindən daşına biləcək yüklərin təqribən həcmi 1 milyon barel civarındadır hardasa. Yəni o belə ən maksimal həddir, amma hələlik o maksimal həddi tam yerinə yetirə bilmirlər. Çünki orada infrastruktur və digər məsələlər var, amma istənilən halda bu da bir çıxış yoludur ki, Səudiyyə Ərəbistan öz neftini həmin borular vasitəsilə, o cümlədən də Süveyş kanalı vasitəsilə məhz Avropa ölkələrinə bu istiqamətə daşımış olur. Yəni, nəticə etibarilə biz görürük ki, Hörmüz boğazı ətrafında gedən proseslər böyük dövlətlər üçün təbii ki, müəyyən gərginliyə səbəb olur. Məsələn, Çini götürək, çünki əsas Hörmüz boğazının üzərindən daşınan neft məhsulların və kübrənin də əsas benefisiarları Çindir, Hindistandır, Cənubi Koreyadır, Yaponiyadır, bəli. Bu ölkələrdir ki, onlar bu və ya digər formada bundan əziyyət çəkmiş olur. Amma burada əsas məsələ, yəni danışıqlar məsələn, siz bir qədər əvvəl sual verdiniz ki, Çinlə ABŞ arasında aparılan danışıqlar. Mən təxmin edirəm ki, bəs
Çinə məxsus olan yüklərin, amma təbii ki, qeyri-İran gəmilər vasitəsilə daşınması məsələsi müəyyən mənada bu müzakirə predmetidir. Bu Səudiyyə Ərəbistan, Birləşmiş Ərəb Əmirlikləri və digərlərinin Ömanın, Qətarın, deyək Küveytin bu formada hansısa bir məsələdə buna cəlb olunmasını nəzərdə tuta bilər. Amma istənilən halda daha geniş kontekstə baxdıqda, yəni mən bunu danışdım daha çox lokal şəkildə, daha geniş kontekstə baxdıqda təbii ki, blokadanın uzun müddət davam etməsi bu bilavasitə dünya iqtisadiyyatına və enerji böhranına birbaşa səbəb olmasa da belə dolayısıyla yolu ona təsir edir. Yeri gəlmişkən nə üçün mən demirəm birbaşa deməli o böhranın yaranmasına gətirib çıxarda bilər. Baxın, elə müharibə getdiyi bir zaman yadınızdadırsa dəfələrlə ekspertlərimiz də bu məsələyə də münasibət bildirib ki, bəzi o neft boruları ətrafında yaranan gərginliklər, o neft infrastrukturunun vurulması, misal üçün Xark adasında neft infrastrukturunun vurulması və digər məsələlər istər-istəməz o dünya miqyasında böyük bir böhrana səbəb ola bilərdi. Çünki dünyanın neft və sıxışdırılmış təbii qaz həcminin 20-25% civarında və Hörmüz boğazından gedirdi. Amma görün, Beynəlxalq Enerji Təşkilatı nə etdi? O qısa bir müddətdə dünya bazarına təqribən 400 milyon barel həcmində nefti satışını təşkil etməli, yəni satışa 400 milyon təqribən bu qədər barel neftin çıxarmaqla nəticə etibarilə o gərginliyi bir qədər yumşaltmış oldu. Yəni nəticə bunu bacardı da. Bunu bacardı. Yəni dünyanın ehtiyat fondundan həmin o vəsaiti deməli satışa ayırmaqla nəticə etibarilə həmin o ehtiyat hissəsini satışa ayırmaqla nəticə etibarilə o gərginliyin tam da o proqnozlaşdırılmayan, yadınıza düşür, 200 manat, 200 dollar civarında barilin olması, belə bir proqnozlar da verilirdi. Onun qarşısı alındı, ən yüksək hədd nə qədər oldu? 121-125 civarında oldu, ondan yuxarı qalxmadı. Hərçənd ki, neftin ən yüksək deyək, həddi zamanında 140 neçə dollar olmuşsa, yəni hətta o həddə belə çatmadı. Bu artıq onu göstərir ki, dünya özü bir canlı bir orqanizm olaraq bu proseslərə tənzimləyə bilir. Bəli, o cümlədən də Çin də yeri gəlmişkən, o da təbii ki, çox böyük ehtiyatlara malikdir. Bunu da yaddan çıxartmayın və ən azından Rusiya-Ukrayna müharibəsi dönəmində və o iqtisadi sanksiyalar Rusiya ilə bağlı tətbiq olunduğu bir zaman faktiki olaraq Çin böyük ehtiyat toplaya bilibdir. Məhz Rusiyadan ithal etdiyi neft məhsulları hesabına. O cümlədən də Hindistan təbii ki. Azər bəy, mən istəyərdim ki, danışıqlar mövzusuna da toxunaq. Birinci İslamabad danışıqlarından sonra heç bir nəticə alınmadı. Elə bu səbəbdən Donald Trump Hörmüz boğazının blokadaya alınması ilə bağlı göstəriş verdi və ondan sonra danışılanlar ən çox o idi ki, İran saflaşdırılmış uranı təhvil verməlidir və Hörmüz boğazı ilə bağlı müəyyən qaydalar var ki, onlara əməl olunmalıdır, xüsusən də İran tərəfindən. İndi belə bir situasiya yarandı. Trump sanki kənardan görünür ki, İrana müəyyən güzəştlər etdi, dünyaya müəyyən güzəştlər etdi, Hörmüzün blokadasını aradan qaldırdı. İndi ikinci görüş planlaşdırılır. Bugün olmalı idi əslində, amma görüşün tarixi ilə bağlı hələ heç bir məlumat vermirlər. Hər şey dəyişir bu baxımdan. Yaxşı, ikinci görüşdə İran tərəfinin Hörmüzün blokadasının açılmasından sonra hər hansısa bir güzəştə gedəcəyini ehtimal edə bilərikmi və nədə güzəşt edə bilər? Baxın, çox vacib bir məqama toxundunuz. Birincisi, o danışıqların vaxtı, yəni növbəti raundun keçiriləcəyi tarixə gəldikdə mən düşünürəm ki, bəli, siz düz qeyd elədiniz ki, 16 aprel ilkin olaraq hansısa bir qeyri-rəsmi kanallar vasitəsilə bu tarix barədə informasiya dolaşmaqda idi. Amma sonraki mərhələdə bu təqzib olundu. İstər İran rəsmisi tərəfindən, istər Pakistan rəsmiləri tərəfindən. Amma hərçənd ki, həm İran, həm ABŞ, o cümlədən də elə Pakistanın müxtəlif mənbələrində bu tarixlə bağlı məlumat yer almışdı. Amma mən nə təxmin edirəm? Mən təxmin edirəm ki, aprel ayının 20-sinə qədər istənilən halda növbəti raund baş verəcək. Yəni, növbəti danışıqlar olacaq da, hətta belə bir informasiya da sızdı. Bildiyiniz kimi, Amerika Birləşmiş Ştatları danışıqlarda iştirak edən heyətinin genişləndirilməsinə dair də belə bir qərar veriblər və artıq yəni bir yanaşma yox, artıq qərar verilibdir. Yəni bu ondan xəbər verir ki, növbəti raundun keçirilməsinə dair hazırlıq işləri aparılmaqdadır. O cümlədən də Pakistan rəsmiləri də bununla bağlı fikir söyləyiblər və düşünürəm ki, o 2 həftəlik ki bir müddət var idi, atəşkəs dövrü.
İndi hərçə ki, buna atəşkəs dövrü deyirik, mən həmişə deyirəm ki, baxın, müharibə 40 gün ərzində aktiv fazada davam elədisə, amma bu demək deyil ki, müharibə bitdi. Müharibə indi artıq transformasiya olunub və ya tamamilə başqa bir müstəviyə. Bu da dəniz blokadası müharibəsi səviyyəsində özünü göstərməkdədir. Çünki burada da yenə də şantaj elementləri var, yenə burada da gücdən istifadə etmək təhlükəsi var və ən azından siz bir qədər əvvəl xəbərləri oxuyarkən 10 gəminin cəhd etməsi və bu 10 gəminin İrana məxsus olması barədə də informasiya qeyri-rəsmi mənbələrdə yer almışdı. Amma konkret olaraq nəzərə alsaq ki, elə həmin Oman körfəzində də, Ərəb körfəzində də, Hörmüz boğazı ətrafında da İrana məxsus olan yüngül katerlər sayı kifayət qədər çoxdur ki, onlar istənilən gəmi hərəkətinə maneçilik törədə bilər, güc tətbiq etməklə yanaşı. Mən düşünürəm ki, istənilən halda aktiv fazada olmasa müharibədə, amma indi sonraki mərhələdə o blokada müharibəsi. Bunu hibrid müharibə kimi qəbul edə bilərik? Bəli, təbii ki, təbii. Burada təzyiq elementləri var, şantaj var, hibrid elementləri şübhəsiz ki var birbaşa olaraq. Amma istənilən halda ən məşhur bir deyim var, ən pis sülh müharibədən yaxşıdır məsələsi bir yanaşması var. Yəni biz bunu belə bugün qələmə verək ki, bugün hələlik müharibə yoxdur, yeni eskalasiya baş vermir, konfrontasiya o nə qədər də pik həddə çatmış olsa da belə aktiv fazaya keçid yoxdur. Danışıqların da məhz bu rejimin saxlanılması ilə bağlı aparıldığını təxmin edə bilərik biz. Çünki yenə qeyd etdiyim kimi aktiv fazanın aparılmasında təbii ki, heç kəs maraqlı deyil. Amma əgər danışıqlar dalana dirənirsə, yəni şərtlər qarşı tərəflər tərəfindən qəbul olunmursa, güzəştlər danışıqlarda iştirak edən tərəflər tərəfindən bu və ya digər formada nümayiş etdirilmirsə, nəticə etibarilə bu yeni eskalasiya gətirib çıxardır. Növbəti eskalasiyada təbii ki, o məşhur bir məqam var, hansı ki, bu Konqresin 60 gün ərzində müharibənin aparma səlahiyyətinin bilavasitə Donald Trumpa, yəni ABC prezidentinə məxsus olması, bundan artıq olduğu təqdirdə Konqresin bu prosesə müdaxiləsi məsələsi çıxa bilər ortalığa. Mən düşünürəm ki, əgər o bıçağın bir sümüyə dirəndiyi bir məqam var, bu olduğu təqdirdə ola bilər ki, Konqres də bir kifayət qədər sərt bir qərar vermiş olsun buna. Hərçə ki, Konqres daxilində müəyyən fikir ayrılığı mövcuddur və ən azından biz görürük ki, Donald Trumpa tərəf, indi siz bir qədər əvvəl Braziliyanın prezidentinin çıxışını qeyd elədiniz. Başqa bir məsələni də xatırlaya bilərik. Misal üçün, ABŞ prezidenti ilə Roma papası arasında olan gərginliyi, hansı ki, elə bu mövzu üzərindən, bir qədər əvvəl Venezuela mövzusu üzərindən idi, indi artıq bu İran mövzusu üzərindən baş verməkdədir. Avropa İttifaqına üzv olan ölkələrin müəyyən bir qismi, xüsusən İspaniyadır və İtaliyadır, digər dövlətlərlə də ABŞ arasında gərginlik var. Hətta vəziyyət o yerə gəlir, çatır ki, hipotetik olsa da belə Donald Trump NATO-dan çıxacağını, yəni ən son hədd kimi bunu göstərir. Amma burada da yenə Konqresin buna dair qərarı olmalıdır. Qərar olmadan bir tərəfli qaydada ABŞ prezidenti qərar verə bilməz ki, biz NATO-dan çıxırıq. Azər bəy, bir maraqlı məsələ də var. Çünki İranın tələbləri arasında olan istiqamətlərdən biri də bu idi ki, Livanda müharibə dayandırılmalıdır, Hizbullaha qarşı əməliyyatlar bitməlidir İsrail tərəfdən. Hizbullah da İranın proksi qüvvəsidir. Amma burada güzəştə getsə, o da qanadının birinin sınma anlamına gəlir. Biz belə, mən belə düşünürəm sözün açığı. Digər bir məsələ saflaşdırılmış uranla bağlıdır. Onun təhvil verilməsini də həyata keçirsə, bu da İranın gücünə hansısa formada mövqeyinə pis təsir göstərən amillərdəndir. Düşünürük ki, harada güzəşt edə bilər? Necə bir güzəştdən danışılır ki, Vaşinqtonu bu qane eləsin? Baxın, Vaşinqtonun zamanında yadınıza düşürsə 15 bəndlik bir tələbi var idi. İran qarşısında səsləndirmişdi və buna da cavab olaraq İran tərəfi 10 bənddən ibarət öz şərtlərini irəli sürmüş oldu. Bütün bunların hər iki tərəfin masa üzərinə qoyduğu şərtləri biz bir növ ələkdən keçirəsi olsaq, bir filtr edəsi olsaq, burada daha çox 3 məsələdə prinsipial bir mövqeyin sərgiləndiyini biz görürük. Bu,
bilavasitə nüvə proqramıdır, siz qeyd elədiyiniz kimi. Bu ikinci məsələ Hörmüz boğazı məsələsidir və üçüncü məsələ proksi qüvvələrdir. Yəni digər mövzulara gəldikdə iqtisadi sanksiyalar, dondurulmuş vəsaitin istifadə olunması üçün rəvacın verilməsi, təzminatın deyək ərəb ölkələri, 4 ərəb ölkəsi tərəfindən ödənilməsi, hansı ki, bu da İran tərəfindən dilə gətirib təqribən 270 milyard ABŞ dolları həcmində olan təzminat söhbəti gedir ortada. Burada bir çox məsələlər var. Onların hamısını kənarlaşdırsaq, yəni bunlar əslində müəyyən mənada hansısa bir kontekstdə güzəştə gedə oluna bilən məsələlərdir. Amma o üç məsələ ki var idi, siz qeyd elədiniz, o cümlədən də proksini qeyd edin. Məsələ bundadır ki, bəli, Livanda ən çox belə deyək, təsir rıçaqları hələlik İranda məhz Livanda qalıb Hizbullah üzərindən. Məsəl üçün, Həmasın özünün də yəni kifayət qədər zəiflədiyini biz görürük İsraillə o qarşı durma nəticəsində. Hizbullahın da yenə də baxmayaraq ki, kifayət qədər böyük bir hərbi gücə malikdir və 25 mindən çox əskərin olduğu bildirilir Hizbullahın tərkibində. Bu ən böyük bir proksi gücdür ki, hansı ki İran zamanında bundan müəyyən mənada istifadə edibdir. Yəni öz maraqları naminə bölgədə öz nüfuzunu və təsir rıçaqlarını əldə saxlama baxımından təbii ki, onu itirmək istəmir. Və nəticə etibarilə biz bugün görsək ki, artıq konkret olaraq İsraillə Livan arasında 34 ildən sonra danışıqlar prosesinə start verilir. Birbaşa olaraq rəsmi səviyyədə bu artıq ondan xəbər verir ki, nəticə etibarilə Livan hökuməti Hizbullahın təsiri dairəsindən çıxmaqdadır və əgər İsraillə Livan arasında buna dair yekdi bir fikir yaranarsa, burada artıq Hizbullahın təkləndiyini biz görmüş olarıq. Hərçənd ki, indi Hizbullah da böyük bir əraziyə hələlik ki, nəzarəti saxlamaqdadır və həmin ərazilərdə də yeri gəlmişkən İsrail özü üçün bir növ təhlükəsiz bir mühit yaratmaq niyyətindədir. Belə olduğu təqdirdə biz görürük ki, istər-istəməz İran Hizbullahla bağlı olan həmin o siz dediyiniz təsir qanadının birini itirmək təhlükəsini üzə qala bilər. Bəlkə də ola bilsin İranda bunu nəzərdən keçirir və güzəşt kimi bəlkə də müəyyən mənada bundan imtina eləyə bilərlər. Amma bunlar hamısı hipotetik olaraq təbii ki. Çox sağ olun, mən çox təşəkkür edirəm sizə dəvətimizi qəbul etdiyiniz üçün. Milli Məclisin üzvü Azər Allahverənovla danışdıq yaxın şərqdəki proseslər və son xəbərlərə nəzər salanda görürük ki, Pakistan ordusunun